Hakim siyasi qüvvənin Ermənistandakı nümayəndəsi qeyd edir ki, onlar üçün ilk növbədə əsirlərin qaytarılması məsələsi önəm daşıyır. Bununla yanaşı vitse spiker Lena Nazaryan əlavə edir ki, Rusiya əsirlərin Ermənistana qaytarılmasının garantıdır. Erməni hərbi əsirlər Azərbaycan tərəfindən başlanmış cinayət işlərinə baxmayaraq dərhal ölkəyə qaytarılmalıdır. Qalanyus xəbər verir ki, bunu Sputnikin efirində Ermənistan Milli Məclisinin vitse spikeri Lena Nazaryan deyib. Əsirlərin məsələsi bir mənalı olaraq prioritetdir. Bütün tərəflərin əsirləri dərhal ölkəsinə qaytarılmalıdır. Bu, həm beynəlxalq hüququn, həm də üçtərəfli bəyanatın 8-ci bəndinin tələbidir. Mən Rusiyanın sülh məramlı qismində bu məsələdə qarant hesab edirəm, deyə Nazaryan bildirib. İravanın mövqeyinə gəldiyi isə bu məsələ bir mənalı olaraq Ermənistan nümayəndə heyətlərinin bütün beynəlxalq görüşləri zamanı qaldırılacaq və bizim xarici siyasətimizin gündəliyinə çevriləcək. Onun sözlərinə görə Qarabağla bağlı üçtərəfli bəyanatda hərbi əsirlərin qaytarılması müddətinin olmaması yalnız bir şey deməkdir. Bu, dərhal edilməlidir. Onun sözlərinə görə bu baxımdan parlamentdə diplomatik rol oynamalıdır. Azərbaycan Prezidenti İlham Əliyev Türkiyənin müdafiə naziri Hulusi Akarla görüşündə bildirib ki, bir çox erməni hərbiçiləri həbs edilib. Amma onları hərbi əsirlər hesab etmək olmaz. Daha sonra məlum oldu ki, Qarabağda atəşkəs rejimi qurulandan sonra 64 erməni hərbiçisi və bir neçə mülki şəxs Azərbaycanda həbsdə saxlanılır. Onlar barəsində terrorizm maddəsi ilə cinayət işi açılıb deyə Nazaryan bildirib. Dolayısıyla Nazaryan öz hərbiçilərinin əslində terrorçu olduğunu etiraf edib. Her şey açık ve net. Azerbaycan Türkiye kardeşliği ebedidir, sarsılmaz. Bunu herkesin kafasına yazması lazım. Kimse unutmasın. Kimse yanlış hesap yapmasın.